Askerler hamısı gelip, hamısı da Hristos karayolundan dövüşen, ondan bir yerde, son saniyeye kadar ondan bir yerde olanlardı. Onlar anaya kahramanlığından danıştılar evladını. Ana toxtadı, durdu ayağa. Evladının kahramanlığından danışan askerleri evladı kim gördü? Biz orada ana ile danışanda dedik ki, ana, sen yaşa gelen ki, senin gücünle, senin hünerinle biz Ağcabədi rayonunun anası ölmüş şehitlerin dadlarına bedeleştirdik. Ana bu sözü işitti ve ana bir neçə gün dayanmadan telefonla danıştık, anadan el çekmedik. Ve ondan sonra bir neçə vaxt geçti, öz evladının Dilsuz'un qisasını alan 2020'nin şehitleri oldu. Bu sefer anaya zəng elədik, dedi ki, ana, sən ayağa qalxdın, sən ayağa qalxdın, oğlun adına abidələr oldu, o sənə biraz toxtatdı, əskərlər gəldilər, dostlar gəldilər, sən biraz rahatladın. Öz təcrübəndən indiki analara təcrübə verilən, onların ehtiyacı var sənə, yoxsa analar itiləcək. Və Dilsuz'un anası öz xəstəliyini unutdu, getdi, təzə şəhid olmuş anaların yanına, onlara təskinlik verdi. Və o analar gururla Dilsuz'un anasını dinlədilər və onlar şəhid evladları şəhid olduğu gündən öz evladlarının adlarını əbədləşməyə çalışdılar. O təcrübəni analara danışdı və bu günləri Ağcabədi rayonunun Dilsuz da olmaq şərtinə, Polad Həşimovun olmaq şərtinə, Mübariz İbrahimov olmaq şərtinə, Həzrə Aslanovun heykəlini də qardaşımız düzəltdi və bu günləri Ağcabədi rayonunun bütün şəhidlərinin, anaların ruhu şad, qalanların da ömrü uzun oldu.